Salam, hər vaxtın xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində 16 mərtəbəli binanın 8-ci mərtəbəsində qazlı kubçalı bir binadayıq. Orijinal 3 otaqlı bir mənzili təqdim edirik. Ümumi sahəsi 110 kvadrat koridorudur. Burada belə bir yataq otağı var. Təşkil edirəm, qazlı kubçalı bir binadayıq. Burada sanitar qovşaqdır. Burada bir başqa sanitar qovşaqdır. Sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada bir başqa yataq otağıdır. Burada belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışı var. Burada isə belə bir qonaq otağı var. Yəni təşkil edirəm, orijinal 3 otaqlı mənzildir. 16 mərtəbəli binanın 8-ci mərtəbəsidir. Ümumi sahəsi 110 kvadrat. Qiyməti 135 min manata satışa çıxıbdır. Gözəl bir mənzildir. Gözəl də bir təmir ediblər. Bina qubçalıdır. Prospekt yolunun kənarında yerləşir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugün o qədər. Sağ olun.